1394-cü ildən etibarən İraqda 5,4 milyon dinç sakin evini tərk edərək ölkə daxilində məcburi köçkünə çevrilib. Hazırda biz Xəvicə bölgəsində dinç sakinlərin əmniyyətindən çox narahatıq deyə BMT rəsmisi bildirib. Qeyd edək ki, İraq ordusu Kərkük əyalətinin Xəvicə şəhərinin Daiş silahlılarından tam təmizləndiyini bəyan edib. Bu ilin tirində Mosul şəhərinin azad edilməsindən sonra Xəvicə terrorçuların əsas dayaq nöqtəsi olub.